Tatyana Valavaya Qoşulmama Hərəkatının Əlaqələndirmə Bürosunun Nazirlər Görüşündə BMT-ni təmsil etdiyinə görə məmnunluğunu bildirdi və Azərbaycanın hərəkatda uğurlu sədirliyi münasibəti ilə təbriklərini çatdırdı. O, BMT-nin Cenevre ofisi və Cenevrədə ixtisaslaşmış BMT təşkilatları ilə ölkəmiz arasında əməkdaşlığın uğurla inkişaf etdiyini vurguladı. Tatyana Valavaya BMT-nin qadınlar davamlı inkişaf məqsədi üzrə təşəbbüsünün inkişaf etdirilməsində Azərbaycanın verdiyi dəstəyi yüksək qiymətləndirdi. Prezident İlham Əliyevin minaların təmizlənməsi üzrə yeni dayanıqlı inkişaf məqsədinin yaradılması təşəbbüsünün çox dəyərli və vacib olduğunu vurguladı. O, BMT çərçivəsində üz dövlətlərlə birgə bu istiqamətdə müzakirə aparılmasının mümkünlüyünü və önəmini diqqətə çatdırdı. Dövlətimizin başçısı Azərbaycanın Qoşulmama Hərəkatının sədri kimi təşkilatın təsisatlanmasına və ölkəmizin multilateralizmə daim böyük əhəmiyyət verdiyini bildirdi. Hərəkatın təsisatlanması istiqamətində ölkəmiz tərəfindən aparılan işlərin, xüsusilə də Parlament Şəbəkəsinin və Gənclər Təşkilatının yaradılması təşəbbüslərini qeyd etdi. Prezident İlham Əliyev həmçinin Azərbaycanın Qoşulmama Hərəkatı çərçivəsində qadın platformasının yaradılması istiqamətində təşəbbüslə çıxış etdiyini vurguladı. Azərbaycanın Ermənistan işğalından azad edilmiş torpaqlarının minalarla çirklendirilməsi problemi ilə üzləşdiyini qeyd edən dövlətimizin başçısı minaların təmizlənməsinin də dayanıqlı inkişaf məqsədi kimi təsbit olunmasının vacibliyini bildirdi. Prezident İlham Əliyev Azərbaycanın Qoşulmama Hərəkatı çərçivəsində minaların təsirinə məruz qalmış ölkələrin həmfikirlər qrupunun yaradılması təşəbbüsü ilə çıxış etdiyini və ölkəmizin humanitar mina təmizləmə sayəsində müasir texnologiyalardan effektiv şəkildə istifadə etdiyini bildirdi. Dövlətimizin başçısı vurğuladı ki, 2020-ci ilin noyabrın 10 Ondan sonra 300-dən çox azərbaycanlı mina partlaması nəticəsində həlak olub və ya ağır yaralanıb. Görüşdə BMT sistemində çalışan Azərbaycan vətəndaşlarının mövcud kvotalara uyğun olaraq sayının artırılması məsələsinin vacibliyi də müzakirə edildi.